Bakı metropolitenin istifadəçiləri bu səhər sürprizlə qarşılaşıblar. Yeni ilin əsas personajları sərnişinlərə sevincli anlar yaşadıblar. Balacaların sevimlisi olan Şaxta Baba onların bayramını təbrik etməklə yanaşı hədiyələr də paylayıb. Bakı metropoliteni bu ildə ənənəsinə sadiq qaldı. Yeraltı nəqliyyatın balaca sərnişinlərini Şaxta Baba ilə elə metroda görüşdürdü. Səhər saatlarından metroya daxil olan uşaqlar sürprizlə qarşılaşdılar. Şaxta Baba sərnişinlərin bayramını təbrik etməklə yanaşı onları hədiyələrlə sevindirdi. Metroya gəldim, metro geçən gedim. Şaxta Baba mənə hədiyə verdi. Tamın yeni bayramını təbrik edirəm. Şaxta Baba mənə bunları oyuncaqlar verdi. Mən çox sevinmişəm, hamının yeni ilini təbrik edirəm. Metroda bayram əhval ruhiyyəsi yaradan Şaxta Baba ilə Qarqız böyüklər tərəfindən də maraqla qarşılanıb. Beşinci Şaxta Baba gələcək retro poyuzda, ona görə uşaqları tez götürüb gəldim. Şaxta Babanı görsünlər. Çox gözəldir, çox yaxşıdır. Belə bir hal uşaqlar sevinir və Şaxta Baba Qarqızı belə görəndə hamısı hədiyələrlə təbrik eləyiblər. Şaxta Baba gün sağ olsunlar. Yaxşıdır, çox yaxşıdır. Şaxta Baba metropolitenin əməkdaşlarını da yaddan çıxarmadı. Onlara da hədiyələr təqdim etdi. Bu sosial layihə Bakı metrosunda artıq ənənə halını alıb. Günün Şaxta Baba və Qarqızı isə Bakı metropoliteninin əməkdaşlarıdır. Qatar ayın 30-u, 31-i, 1-i, 2-si 4 gün boyunca stansiyalarımızda hərəkət edəcək və bayram havası yaratmaya çalışacaq. Bunun əlavə bizim bu günlərimi sabah 1-i, 2-sində stansiyalarımızda konsert proqramları da var. Bütün paytaxt sakinləri, bütün azərbaycanlıları, dünya azərbaycanlılarının həmrəylik günü münasibətilə təbrik edirik. Yeni ilin hər birimiz üçün cüşərli olması arzusuyla Günel Feyzullayeva, Vüsal Nəsirov, Lalə Məmmədova, Xəbərlər.